Ağstafa'da Ulu Önder Heydər Əliyevin 92-ci il dönümü Gül və Kitab Bayramı faşizm üzərində qələbənin 70 illiyi ilə bağlı silsilə tədbirlər keçirilib. Rayon rəsmiləri və ictimaiyyət nümayəndələri əvvəlcə ümumili lider Heydər Əliyevin abidəsini ziyarət edib, önünə çiçək dəstələri düzüblər. Gözlərində açılır bu millətin səhəri, sənin adın. Sonra kitab və çiçək sərgisi ilə tanış olan tədbir iştirakçıları Heydər Əliyev mərkəzi ilə tanış olublar. Burada həmçinin Dahi Öndərin həyat və fəaliyyətindən bəhs edən filmə baxıblar. İkinci Dünya Müharibəsi və Qarabağ Savaşı iştirakçıları ilə görüşən rayon rəsmiləri 1945-ci ildə faşizm üzərində qələbədən danışıb, sözügedən zəfərdə azərbaycanlıların da misilsiz xidmətlərinin olduğunu vurğulayıblar. Daha sonra veteranlara mükafatlar təqdim edilib. Tədbir konsert proqramı ilə davam edib. Jalə Bayramlı, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Ağstafa.